Salam əziz xanımlar, bugün də quru üz dərləri üçün mükəmməl, super bir maska paylaşacağım. Deməli, bir bananı götürürük, bunun bizə haradasa 3-də 1 hissəsi lazım olduğuna görə biz bunu yiyirik. Deməli, xanımlar, yiyəndən sonra birazını saxlayırıq, bax gördüyümüz bu qədərini. Deməli, xanımlar, üzlərimizi bananın qabığı ilə silirik. Onu qeyd edim ki, çox-çox xeyirdir banan qabığının üzərisi üçün. Üzərisi nəmləndirir, qəşəng, parıldadır, işıq verir və vitaminlərlə zəngin olduğuna görə vitaminlərlə təmin edir. Üzümüzü sildikdən sonra bananımızı qəşəng əzirib püresini çıxardırıq. Deməli, üzərinə Y vitamini əlavə edirik, haradasa yarım çay qaşığından az, gördüyünüz miqdarda. Və yenidən üzərinə A vitamini əlavə edirik, eyni miqdarda. Yenə də yarım çay qaşığından az, yəni gördüyünüz bu miqdarda qarışdırırıq. Deməli, maskamız hazırdır və üzümüzə çəkirik. Qeyd edim ki, üzü quru olan xanımlar üçün həqiqətən də çox ideal maskadır. Üz dərimizdə olan bütün quruluğu aradan götürür, üzü nəmləndirir, parpar yandırır. Yəni bunun vitaminini saymaqla olmaz. Yağlı dərilərdə üz dərilərinə tətbiq edə bilərlər, amma üzü yağlandırdığına görə yağlı xanımların üz dərisi daha da yağlanacaq. Artıq maskamı üzümə çəkdim. Qeyd edim ki, 20 dəqiqə üzdə qalmalıdır və həftədə 2 dəfə edə bilərsiniz. Bugünlük sizlərlə olan maskam bu qədər. Sağ olun.